Rusiya qoşunları yenidən energodarı atəşə tutub. Şəhər meri Dmitri Arlov bildirib ki, Kaxovka su anbarı və şəhərin sənaye zonasına zərbələr indirilib. Nəticədə energodarın su təchizatında problemlər yaranıb. Zaporojye Atom Elektrik Stansiyası və İstilik Elektrik Stansiyasının da atəşə tutulduğu bildirilir. Bir qədər əvvəl isə Ukrayna tərəfi Rusiya hərbçilərini Nikolayev vilayətində Atom Elektrik Stansiyasına atəşə tutmaqda ittiham edib. Ukrayna Prezidenti Volodymyr Zelenskinin yaydığı açıqlamaya əsasən, gecə saatlarında Cənubi Ukrayna Atom Elektrik Stansiyasının 300 metrliyinə raket atılıb. Nəticədə elektrik xətləri qısa müddətə söndürülüb. Stansiya ərazisində binaların pəncərələri sınıb. Energoatom dövlət şirkəti də Atom Elektrik Stansiyası reaktorlarının 300 metrliyində güclü partlayış baş verdiyini açıqlayıb. Bildirilib ki, stansiyanın binasına ziyan dəyib, 3 yüksək voltlu elektrik xətti söndürülüb. Döyüşlərə gəlincə Rusiya qoşunları əsas səyləri Donetskə tam nəzarəti ələ keçirməyə yönəldib. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Həmçinin qeyd olunur ki, son sutkada 30-dan çox yaşayış məntəqəsində əsasən Nikolayev, Zaporojye, Soledar, Belogoriyada infrastruktura ziyan dəyib. Rusiya qoşunlarının yaşayış evləri və mülki infrastruktur obyektlərini atəşə tutduğu qeyd edilir. Baş qərargahın məlumatına görə son sutkada Rusiya tərəfi 3 raket və 22 aviasiya zərbəsi indirib. Reaktiv yaylım atəşi sistemlərindən 90-dan çox atəş açıb. Qeyd olunur ki, bütün Ukrayna ərazisinə aviasiya və raket zərbələrinin endirilməsi təhlükəsi qalmaqdadır. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.